بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على نبينا محمد وعلى آله وصحبه أجمعين. ربimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabına üzerine olsun. Uca Allah'ta elm meclisimizi xeyli bərəkətli eylesin. Elm meclisində çok büyük faydalar vardır. Allah Teala'dan rahmet ener. Allah Teala öz dərgahında olanları yanında hatırlayar. Yani melekəti mukarrabin, yakın olan melekler. Ve Allah Teala elm meclisinin sonunda kullarının günahlarını bağışlayar ve günahları da savaba çevirer. Bu Allah Teala'nın böyük lütfüdür. Biz evvelki mövzumuzda Peygamberimiz sallallahu aleyhi ve sellemin münasibetlerine toxunmuşduq. Aile münasibeti, kızlarıyla olan münasibeti, nəvələrinə olan münasibeti, müamilə. Ve sonra geldi Peygamberimiz sallallahu aleyhi ve sellemin qohum əqrabasına olan müamiləsi. Yani Peygamberimiz sallallahu aleyhi ve sellem qohum əqrabasına necə davranırdı? Çünkü bu çok önemlidir. Çoxları bu İslam dininin buyurduğu qohum əqraba önəminə diqqət yetirmirlər. Ve bu səbəb olur insanın bərəkətinin getməsi, ruhsunun azalması, ömrün qısalması ve Allah'ın xüsusilə səbəbsiz yerə qohum əlaqələrini kəsmək, Allah'ın lənətinə düşər olmaq vs. Peygamberimiz sallallahu aleyhi ve sellemin həyatını oxuyanda, ailəsinə olan dəyəri oxuyanda müsəlman özü üçün nümunə götürməlidir, qohumlu əlaqələrini düzəltməlidir, qüsurları aradan qaldırmalıdır, qohumlu əlaqələrini kəsibsə, səbəbsiz, boş-boş dünya məsələlərinə görə onu dərhal bərpa etməlidir. Və kənə harisən alə dəvət əqaribihi iləl-İslam. Peyğəmbərimiz olsam qohum əqrabasını dəvətə, İslam'a dəvət etməkdə çox önəm göstərir, həris idi. Çünki Allah təala buyurur ki, وَاَنْذِرْ عَشِيرَتَكَ الْاَقْرَبِينَ Sənə yaxın olan öz nəslini, qohum əqrabanı Allah'ın əzabı ilə qorxuz, xatırlat. Peygamberimiz sallallahu aleyhi ve sellem onları yığdı bir gün Safa dağına, Safa Merva arası. Dedi, ya məhşərə Qureyş, ey Qureyş əhli, işlər ənfusakum, lə uğni ənkum minallahi şeyə. Yani öz nəfsinizi xilas edin. Eğer imanla Allah dərgahına gelmeseniz, ben sizler için hiçbir fayda verebilmərəm. Ve sonra dedi ki, ya bəni Abdümənəf, Abdümənəf qəbiləsi, lə uğni ənkum minallahi şeyə. Sonra dedi ki, ya Abbas, Abbas ibn Abdülmuttalib öz əmsinə deyir. Həmçin deyir ki, ey bibim Safiyyə, əgər Allah dərgahına imanla gəlməsəniz və sonra deyir, ey Məhəmmədin qızı Fatimə, mal mülkümdən istəyini verim, amma Allah dərgahına imanla gəlməsəniz, mən sizlər üçün heç bir fayda verə bilmərəm. Yəni, qohumlarım da olsanız, şəfayətdən məhrum olacaqsınız, əgər imanla gəlməsəniz. Bu həmçin nəyə dəlildir? Qohumluğa görə deyil, insan gərək iman sahibi olsun. Bəziləri Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin əhli beytindən olduğunu iddia edirlər, amma əməllərinə baxanda hamısı İslamın əməllərinə zidd. Və sonra deyir ki, mən onsuz da Peyğəmbər nəslindənəm. Birinci, bunun sübutu lazımdır. İkinci, Peyğəmbər nəslindən olsan belə, əgər iman sahibi olmasan, yaxşı əməl etməsən, bu sənin üçün ahirətdə fayda verməyəcək. Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin ən yaxın əmisi İslamı qəbul etmədi. Amma burada məsələ nədir? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, öz nəfsinizi satın alın. Yəni, mənə yaxınlığa görə, qohum olduğunuza görə güvənməyin, aldanmayın. Mən sizdən bir bəlanı uzaqlaşdıra bilmərəm və xüsusən ahirətdə qeyrə ənə ləkum rəhmən. Amma siz mənim qohumlarımsınız və mən də yaxşılıq etməyə davam edəcəm, deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qohum əqrabasını ilk dəvət edənlərdən oldu. Birinci, uşaqlardan Əli ibn Əbi Talib dəvəti qəbul etdi, ilk İslam'a girən. Kişilərdən Əbu Bəkir, o qohumu deyildi, amma dostu idi. Qadınlardan həyat yoldaşı Xədicə, anamız ilk İslam'ı qəbul edənlərdən. Əli ibn Əbi Talib İslam'ı qəbul edərkən 8 yaşı var idi. Həmçinin, baxın, Peyğəmbərimiz olsa əmisi Abu Talibin hidayətə gəlməsi üçün çox çalışırdı və buna çox ehtiyac
Yani bunun için çok çalışırdı, davet edirdi. Necə ki Said ibn Museyyib atasına rivayet edildi. Deyir ki, Lemme hadrat Ebu Talib el vefat. Ebu Talib'in ölümü yakınlaşan da, yani ölüm döşeğinde olan da Cahu Resulullah, Peygamberimiz sallallahu aleyhi ve sellem geldi. Dedi ki, gördük ki yanında kim var? Abu Cehil. O Abdullah bin Ebi Umeyye ibn el Mughira. Yani Kureyş'in liderleri. Dedi ya am, ey emim. Kul la ilahe illallah. De ki la ilahe illallah. Yani bir kelime de ne kifayetti. O zaman Peygamberimizin daveti neydi? Bir kelime. La ilahe illallah kelimesine. Kelimeten uhaccu leke biha indallah. Yani bu kelimeyi sen demiş olsan Allah dergahında. Yani bu kelimenin dediğine göre faydam değer. Şahit olarım o manada. Allah dergahına şahit edeceğim. Abu Cehil, bu Abdullah bin Umeyye dediler ki eterğabu en millet Abdülmuttalib, sen dedi babanı Abdülmuttalib'in dininden üz mü döndürürsen? Peygamberimiz sallallahu aleyhi ve sellem devam edirdi. Bak yorulmadan. Yeniden tekrar etti ki la ilahe kelimesini dene. Ve en son dediği ne oldu Abu Talib'in? Ala milleti Abdülmuttalib. Abdülmuttalib'in dini üzerine. Ve la ilahe illallah kelimesini demeyden imtina etti. Ve dedi Peygamberimiz sallallahu aleyhi ve sellem. Vallahi la estağfiranne leke ma lem unha ank. Yani sana bu kelimeyi demeye mani oldular. Buna göre Allah Teala'dan bağışlanma dileyeceğim senin için. Ve Allah Teala ayet indirdi. Ma kana li nebi vellezine amenu en yestağfirul müşrikin. Peygamber ve iman getirenler müşriklere istiğfar bağışlanma dilemek onlara yaraşmaz. Bu ayet Abu Talib hakkında inir. Ve sonra altı buyuruyor ki inneke la tehdi men ehbebte. Sen istediğine hidayet veren değilsen. Buradan hangisi hidayetti? Hidayet tevfik, yani dinde müvaffak olmak. Peygamberin vazifesi nedir? Hidayeti dilale, yani insanları doğru yola beyan eden, çağıran. Vazife bu. İnne ma aleyke belag ve aleyna el hisab. Sen üzerine düşen insanları çattırmaktı. Hesaba çeken bizi. Yani yine de kalipler Allah'ın elinde. Ona göre de hemçin bir davetçinin davet ederken derdi olmalı değil. İnsanlar çok geldi, az geldi. Senin vazifen insanlara hakkı çattırma. Hidayet veren kimdir? Hoca Allah-u Teala. Allah Teala seni sebep eleyebilir. İnsan da hidayete gelir. Peygamberimiz de çok darıxırdı, sıkılırdı. Niye göre hidayete gelmir diye. Ama ne dedi Allah Teala? İnneke la tehdi men ehbeb de. Sen istediğine hidayet verebilmezsen. İnna Allah ve lakin Allah yehdi men yeşe. Lakin ve lakin Allah istediğine hidayet verir. Yani bu Abu Talib diyor ki eğer diyor Kureyş mene korkulukla yani korkur diye eyb etmeseydi ben diyor bu kelimeni diyerdim. Çünkü diyeceydim o yani o anda. Neye göre? Diyecek ki ölüm korkusundan diyor. Ama az ki ben bunu değil, değerdim diyor. Peygamberimize diyor. Hemçinin bakın. Bu hemçin neye delalettir? Peygamberimiz sallallahu aleyhi ve sellem en yakın insanı hidayete gelmesi için çalıştı ama Allah vermedi. Çünkü neye göre? Kalplerden onu Allah bilir. Kim hidayete layıktır, kim hidayete layık değil. Biz bilmiyoruz onun kalbinin derinde ne yatırdı. Ve Peygamberimize en çok yardım edenlerden idi. Hatta Abu Talib dünyasını değişende Kureyş'in eziyeti daha da çoxaldı. Hansı ki Peygamberimiz sallallahu aleyhi ve sellem'e evvel Kabe'de rahat namaz kılırdı. Ama Abu Talib dünyasını değişenden sonra Peygamberimiz sallallahu aleyhi ve sellem Kabe'de namaz kılarken beline devenin iç halatını koydular. Hatta Ukbe ibn Ebi Mu'id Peygamberimiz sallallahu aleyhi ve sellem kıyamdayken ebasıyla Resulullah'ı boğdu. Peygamberimiz sallallahu aleyhi ve sellem nefesi kesildi, diz üstüne çöktü. Ebu Bekir Sıddık geldi elinden aldı onların. Dedi ki bir insan ki diye ki Rabbi Allah, Rabbim Allah'tır. Buna mı göre ona eziyet verirsiniz? Bundan sonra eziyetler çoxaldı. Ama hidayet yine Allah'ın elindedir. Kalbin derinlerinde niye yardım etti? Kabileçiliğe göre yardım edebilir, neslinden de yardım edebilir. Veya o zaman kabile arasında ne var? Teessüpkeşlik. Sen benim kabiledemsen ben sana yardım edeceğim. Yani kalbin derinlerini Allah'tan başka hiç kimse bilmiyor. Ona göre de eğer bir insan hidayettedirse, doğru yoldaysa Allah'a şükretsin. Peygamber kimi insan, sonuncu peygamber, bütün kıyamet günü beşeriyete şefaat edeceği, düşünün. Mahşer meydanında, hatta
Bütün ümmətlər belə gələcəklər, ey Məhəmməd, Allah şəfaət et, yəni Allaha dua elə, Allah da bizə hesabımızı başlasın. Çünki günəşin altında dayanacaqlar, rivayətdə gəl 50 min il, ac, susuz, günəş 2 mil yaxınlığında, insanlar günahlarına görə tərin içərisində, bunu belə böyük bir əzab görürlər, deyək ki, ey Məhəmməd, Rəbbinə dua elə, hesabımızı başlasın. Yəni, bu Peyğəmbərimizin bütün ümmətlər üçün şəfaəti, ondan sonra möminlər üçün şəfaəti ümmətindən, günahkarlar üçün şəfaəti. Yəni, belə bir Peyğəmbər, sonuncu Peyğəmbər, Allah da iki Peyğəmbəri xəlil seçib. Xəlil, yəni sevginin ən yüksəyi, bundan yüksək yoxdur. İbrahim Peyğəmbəri, bir də Muhammed s.ə.v. Bununla bərabər, baxın, bununla bərabər, sonuncu Peyğəmbər olmasına baxmayaraq, hidayət nədir deyə Allahın əlindədir. Kimsə istədiyinə hidayət verə bilməz. Sən ancaq bəyan edərsən, başa salarsan, Allaha dua edərsən. Yəni, hər zaman nə deyir alimlər? Sən düşün ki, bugün sən doğru yoldasansə, Allah da səni 8 milyard içərisindən seçib. Allaha şükr elə. İnsanlar var, ibadət nədir bilmir. İnsanlar var, gedib bütə ibadət eləyən hansı, inəyə ibadət eləyən hansı, nə bilim, meymuna ibadət eləyən hansı. Və ya heç ibadət nədir bilməyən hansı, səni Allah tərəf bunlar üçün seçibsə, daha bundan başqa sən nə nemət istəyə bilərsən ki Allah tərəfdən? Yenə də istə, Allah tərəf istəmədiyinə qəzəblənər. Amma bu nemətin qədrini bildiyimi, Allaha dua etdiyimi və Allaha şükr etdiyimi buna görə. Peyğəmbərlər öz ailələri üçün istəmişdi, Allah verməmişdi. Nuh əleyhissalam kimi Peyğəmbər, Nuh. Düşünün, Nuh. Allah tərəf ona görə bütün dünyanı suya qərq etdi. Oğlu kafir öldü. Həyat yoldaşı xəyanət etdi. Lut peyğəmbər həmçinin. İbrahim peyğəmbər, hansı qalata buyurur ki, İbrahim tək başına ümmətdir, deyir. Düşünün, bitpərəstlərə qarşı tək başına mübarizə apardı İbrahim ə.sələm. İraqda onun qövmü bir qism bütlərə ibadət edirdi, özləri düzəldirdilər. Bir qismi də ulduzlara. Sən düşün, bunlara qarşı tək başına mübariz edən bir peyğəmbər. Bütləri qırır, ateşə atırlar. Allah da onu tərifləyir. Ona deyir, mələkutu səməvət, göylərin, yerlərin məxluqatını göstərdi. Mələkut, yəni bizim gözümüzdə pərdə var, biz görməyirik. Mələklərin enməsi, qalxması. Allah da İbrahim Peyğəmbərə göstərir. Bununla bərabər atası küfr üzərində öldü. İbrahim Peyğəmbər istəməzdi atası öz dinində olsun, İslamda istəyərdi. Amma nə dedi? Allah vermədi. Çünki nəyə görə? Hidayət sırf Allahın əlindədir. Heç kimsə ona müdaxilə edə bilməz. Yəni, peyğəmbərlər öz yaxın insanlarına istədilər, Allah vermədi. Biz istəmədən verib bizə. Allah həmd olsun. İndi deməli, onun qədrini bilmək lazımdır insan ki, çoxlu Allaha dua eləsin ki, Allah sabit eləsin. Bu dünyadan köçənə qədər sabit etsin. Çünki qəliblər Allahın əlindədir. Heç kimsə bilmir sonu nə ilə bitəcək. Ola bilər insan Allah qorusun, son məqamda dindən çıxar, küfr edər, Allah inkar edər, fitnələr, müsibətlər. Yəni, heç kimsə öz əməlinə, elminə, bacarığına, biliyinə güvənməsin. Əksinə, hər zaman acizliyi etiraf etsin ki, ey Rəbbim, sənin aciz qulunam, sənə möhtacam, məni sabit eylə. Əsas nə olmalı dərdimiz? Doğru əqidə ilə bu dünyadan köçmək. Baxın, salihlərin bir dərdi var idi, tohid üzərinə dünyadan köçmək. Sufyan-ı Savri, Həsən-i Basri, diğerləri, onlar da bir-birini görəndə bir dua edərdilər. Bir-birilərindən bir dua istəyərdilər. Biz nə dua edirik? Mənə dua edək, filan işim düzəlsin. Onların bir dərdi var idi. Dua edək ki, tohid üzərinə öləyik. Lə ilah ilə Allah. Tohid üzərinə öləyik. Yəni, şərik qoşanlardan olmayaq. Baxın, əmisi küfr üzərinə ölsə belə, yenə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Allaha dua etdi, Allah onu neynədi? Əzabını yüngülləşdirdi. Bu, ancaq və ancaq Əbu Talibə xüsusidir. Əhvan əhlinlər əzəbən Əbu Talib. Ən yüngül əzab görəndi Əbu Talib, dedi Peyğəmbərimiz s.ə.v. Və hüvə mutənə'alun binə'aleyni yəğli minhümə dimağu. Ən yüngül əzab görəndi nədir? Ayağına qızmar közləndi, ayaqqab giyiciləcək, onunla deyir, onun deyir, beyni qaynayacaq deyir. Hələ bu ən yüngül deyir, əzab görəndir. Lə iləh yallah. Həmçinin Peyğəmbərimiz s.ə.v. baxın, qovmlu əlaqələrini davam etdirərdi, onların haqqını
gözləyərdi, onlara yaxşılıq edərdi. Baxın, nə deyir? Muttalib İbni Əbi Vada'a. Cəhəl Abbas ilə Rasulullah. Abbas bir gün gəlir Peyğəmbərimizin yanına. Kənnəu səmiə şeyən. Sanki bir söz dolaşır ki, kimsə bunlar haqqında nəsə dedi. Yəni, Peyğəmbərimiz s.ə.v-in əmisi yaxın haqqında nəsə bir söz deyib yəni. Peyğəmbərimiz yəni əslinin, qovum əqrabasının əslin nəcabəti haqqında. Peyğəmbərimiz s.ə.v qalxdı minbərə, dedi, ey insanlar, mən ənə, mən kiməm? Dedilər ki, əntə Rasulullah, sən Allahın elçisisən. Dedi, ənə Muhammed ibn Abdullah, Muhammed ibn Abdullah, ibn Abdülmuttalib. Yəni, Məhəmmədin, Abdullahın oğlu Məhəmmədəm deyir. İnna Allah xaləqəl xalq. Allah təala məxluqatını yaratdı. Fəcəalə fi xeyri xeyrihim. Ən xeyirli nəsildən məni seçdi deyir. Subhanallah. Və neynəli Peyğəmbərimiz s.ə.v öz nəsli nəcabətini təriflədi. İbn Abbas eşləndə ki, Rəsulullah danışanda kimsə onun nəsli nəcabəti haqqında danışıb. Kafirlər Rasulullahın ailəsi haqqında danışdıqlarına görə. Baxın, öz qohum əqrabası neynədi? Təriflədi. Hədəl Abbas ibn al-Muttalib. Bu deyir, Muttalibin, Abdülmuttalib Abbasırdı. Əcvadı Qureyşin. Qureyş içərisində ən səxavətli insan, ən yaxşı insan, ən dəyərli insan. Yəni, Peyğəmbərimiz s.ə.v qohum əqrabasını tərifləyərdi. Həmçin, bu nəyə dəlildi? İnsan qohum əqrabası haqqında pis danışmaz. Qohum əqrabasını gözdən salmaz. Hətta onlara küsurlar olsa belə, bəziləri oturur, söz olsun deyə otururlar, başlayır qohum əqrabası haqqında danışmağa, birisi əmisinin haqqında danışır, birisi əmisinin qeybətini eləyir. Hər kəs bir şeydən danışır, mənim əmmi oğlum filandı, filan kəsə belə küsur var. Bu doğru deyil, bu ən çirkin qeybətdir. Çünki nəyə görə? Öz yaxınlarına gedirsən qeybət. Peyğəmbər isə onları tərifləyərdi öz qohumlarını. Həmçin baxın, deyir, öz əmisinin deyir, nəsihətini qəbul edər. Onunla məsləhətləşərdi Peyğəmbərimiz s.ə.v. İbn Abbasdan deyir ki, soruşur, İbn Abbasdan qəribə, Ənə Rasulallah əməl fəthi. Yəni, Məkkənin fətində Abbas ibn Əl-Muttalib gəldi, dedi ki, kimi gətirmiş yanında? Sufyan ibn Hərb. Bu Sufyanı gətirmişdi. Fəsləmə, o da İslamı qəbul etdi. Dedi, Abbas, ya Rasulallah, Abu Sufyan deyir, yəni, Qureyşin liderlərindən olub, fəxri sevən bir insandır. Onun üçün elə bir şey ver ki, deyir, daha da yaxşı olsun. Peyğəmbərimiz salsın nə dedi? Kim Abu Sufyanın qoruması altına giribsə, əmin amanlıqdadır. Kim onun evinə giribsə, əmin amanlıqdadır. Yəni, əmsinin məsləhəti nə idi? Peyğəmbərimiz s.ə.v qəbul etdi. Həmçinin, baxın, Peyğəmbərimiz s.ə.v qohum əqrabası nə edərdi? Nəsihət edərdi. Səhvləri varsa, onları düzəldməyə çalışardı Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Hətta onlar üçün dua edərdi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Onlardan bir səhv iş görəndə onu neyin yərdi? Düzəldərdi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Yəni, bu Peyğəmbərimizin qohumlarına qarşı nədir? Üzərinə düşən məsuliyyəti. Yəni, qohumlu əlaqəsi çox önəmlidir, qohumlu əlaqəsi. Kim rəhmətinin davamlı olmağını istəyirsə, Allah tərəfindən qohumlu əlaqələrini davam etdirsin. Yox, kim Allah tərəfindən rəhmətin kəsilməsini istəyirsə, qohumlu əlaqələrini kəssin. O zaman Allah rəhmət kəsiləcək. Buyurur Peyğəmbərimiz s.ə.v. Kim istəyirsə ömrü uzun olsun, bax, ömrü uzun olsun. Və ruhusu bol olsun. Fəliyası rəhmə. Qohumlu əlaqələrini davam etdirsin. Ömür uzun olması, necə ömür uzun ola bilər? Allah ömürləri yazıb. Deyir ki, bir qism alimdir ki, ömrün bərəkətli olması. Digər qismi ki, məhz ömrün uzun olması. Yaxşılıq edərsən, Allah ömrünü uzadar. Əl tutarsan, Allah ömrünü uzadar. Subhanallah. Və yaxud da ki, bəzi qədərlər var ki, illi qədərin içərisində. İlli qədər nədir? Allah tərəf qədir girəsini indirir, illi qədər. Nə olacaq il ərzində? O qədər dəyişir. Nəyə bağlıdır? Sənin duana bağlıdır və ya yaxşı əməlinə bağlıdır. Allah da o qədərində yazır ki, filan kəs dua etsə, filan şeyi ona verilsin. Etməsi olmasın. Bəla gələcək, aradan qalxır, ruzi. Həmçün qovma əlaqələr. Filan kəs qovma əlaqələr davam etdirsə, ömür uzansın. Ona görə də kim bunu istəyirsə, ömrün uzun olmasını və ruhsunun bol olmasını fəliyasil rahimə
Qohumlu əlaqələrini deyir, davam etdirsin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Həmçin onlardan ən çətin durumlarda belə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm onlardan yardım istəyərdi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Həmçin onlarla gözəl davranardı Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Yəni onları həm tərifləmək olsun, onlardan bir yerdə olmaq olsun. Yəni bu hamısı Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin qohumlarına qarşı nədir? Etdiyi yaxşılıq. Hətta baxın, qohumlarını evləndirərdi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Yəni bu məşhur bir, olmuş bir hadisəni burada danışır. Yəni Peyğəmbərimizin onlara qarşı yaxşılığı, kimindir evlənməyibsə onu evləndirərdi. Abdülmüttalib İbni Rabi İbni Hərith deyir ki, İştəmə Rabiət İbni Hərith, Peyğəmbərimizin əmisi oğlu, Vəl Abbas İbni Abdülmüttalib, Peyğəmbərimizin əmisi. Dedilər ki, Ləv bəəthnə həzəyni qüləməyin. Yəni, bu iki gənci kimdir? Muttalib İbni Rabiə və Fadl İbni Abbas, Abbasın öz oğlu. Peyğəmbərə göndərək, Peyğəmbərlə danışsınlar, Peyğəmbərimiz salsam onları sədəqə üzrə İşçi təyin etsin, sədəqəni paylayan, sədəqəni yığan, sədəqəni paylayan və insanların qazandığından onlar da qazansın. O halda Əli ibn Əbi Talib gəldi. Dedi, nə danışırsınız? Dedi, belə-belə. Dedi, etməyin. Çünki Peyğəmbərimiz sadəcə bunu etməyəcək. Rabi ibn Hərif dedi, sən ancaq özünü düşünürsən, həsəd edirsən. Yəni, bu işi istəmirsən, bizə versin. Hansı ki, sən ən yüksək məqama qazanmışsan ki, Peyğəmbərimizin kürəkənisən. Yəni, Əli Əbi dedi ki, o zaman da gedin, dedi. Mən heç nə demirəm. Və Əli Əbi Talib orada neynir? Oturur, söhbət eləyir. Bir nəfər danışanda deyir ki, mən Əbul Həsənəm, deyir. Əbul Həsən, yəni Həsənin atası, deyir. Və mən bilirəm, deyir, onlar getdiyi kimi yeni qayıdacaqlar, deyir. Gəlirlər Peyğəmbərimizin yanına. Peyğəmbərimiz salsan zöhr namazındaydı. Və sonra namazdan sonra Peyğəmbərimiz deyir ki, Əxricə mən təsurani. Görür ki, sözlü adamlar. Deyir, qəlbinizdə olanı bir danışın. Gör, nə istəyirsiniz? Yəni, qəlbinizdə nə var? Sözlü adamı oxşursunuz. O gün deyir, Peyğəmbərimiz salsələm Zeynəb binti Cəhşin evində idi. Bizimiz danışdıq. Peyğəmbərimiz salsələm dedi, ey Allah Rasul, sən ən qovumlu əlaqələrində yaxşı insansan, davam etdirənsən. Artıq evlənmə vaxtına çatmışıq. Yəni, imkanımız yoxdur. Bizləri bu sədəqə işi üzrə təyin et. Biz də o sədəqəni toplayaq, insanlara paylayaq və öz payımızı da götürək. Peyğəmbərimiz deyir, sustu deyir. Zeynəb deyir, bizə pərdaraq işarə etdi ki, danışmayın. Və sonra nədir Peyğəmbərimiz s.ə.v? İnnə sadəqə lə tənbəqli əli Muhammed. Yəni, Məhəmmədin ailəsinə, əhl-i beytinə sədəqə olmaz. Peyğəmbər sədəqə qəbul etməyir. Peyğəmbər və Peyğəmbərimiz olsam əhl-i beyti. Çünki deyir, o insanların deyir, çirkizdir. İnsanlar yəni sədəqə niyə çıxardırlar? Mal mülkləri təmizlənsin deyə. Və deyir, bu Məhəmməd və əhl-i beytinə olmaz. Və dedi, mənə filan kəsi çağırın, dedi. Məhmi İbni Cəz, filan qəblədən. Peyğəmbərimiz salsam onu xümüs üzrə təyin etmişdi. Çağırdı, Nofəl İbni Hərd Əbdülmüttəlib. Dedi ki, bunu deyir, qızından evləndir. Başqa bir çağırdı, bu da sən də bundan qızınla evləndir. O ikisini evləndirildi. Ehtiyacları var idi, evlənmək istəyirdi, evlənə bilmirdilər. Ona görə sədəqə üzrə iş tələb etdilər Peyğəmbərimizdən, sallallahu aleyhi ve sellem. Peyğəmbərimiz sədəqəsini qəbul etmədi. Sədəqə üzrə iş, çünki Məhəmməd və Əhl-i Beytin olmaz. Amma onlar nə edir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem? Evləndirdi, deyir. Yəni, qohumlarına hər zaman nə edirdi? Yaxşı davranardı Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Hətta yəni, düşünün, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, bilirsiniz, Bədir döyüşündə Peyğəmbərimiz əmsi əsir düşmüşdü. Əmsi vuruşmaq üçün gəlməmişdi. Əmsini Qureyş məcbur çıxarmışdı ki, sən də gəlməlisən deyə. Bədir döyüşündə Peyğəmbərimiz sazın qalib olmuşdu və əsrlər içərisində Abbası gətmişdilər. Abbas uzun boylu idi. Peyğəmbərimiz sazın görür ki, üzərində yəni uzun paltarı yoxdur, cırılı paltarı.
Baxdı deyir, bunun da deyir boyu çox uzundur. Buna kimi tapar? Tapdılar nə Abdullah ibn Ubey. Dedi onun paltarını gedin ondan alın gətirin. Gətirdilər dedi ey bunu giydirin dedi əmmə. Subhanallah. Giydirdi ona nəyə? Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Yəni baxın hətta elə bir olsa belə onu neynədi? Amma nə zaman ki deyir dünyasını dəyişdi Abdullah ibn Ubey o zaman neynədi? Onu deyib paltarını nədir geri qaytarın dedi. Yəni Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir hər zaman yaxşılıq etməyi neynəyərdi? Sevərdi. Yox. Onun paltarını almışdı, vermişdi Abbas'a. O gün də dəfn olunanda deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem neynədi? Öz paltar əbası ilə onu neynədi? Büktü deyir. O bir şərəf idi ki Peyğəmbərin əbası ilə dəfn olunmaya, öz paltarını verməyə görə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə edibsə kim yaxşılıq onun əvəzini deyir qaytarmalıdır. Baxın həmçinin Bəhreyndən bir gün sədəqə gəlir. Bəhreyn o zaman cizye verirdi. Peyğəmbərim yenə əmsini unutmadı. Bu ən çox gözəl hadisələrdən birisidir. Yəni Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin əl açıqlı olması. Ənəs ibn Məlik deyir ki, Ləmmə ətən nəbiyyi biməli minəl Bəhreyn. Bəhreyndən çoxlu sədəqə gəldi deyir. Sədəqə, zəkat, cizyə. Dedi ki, məsciddə onu tökün bir yerə. Məsciddə. O gün ən çox deyir, gələn mal mülk oy dedi. İlk dəfə gördü belə bir mal mülk. Peyğəmbərimiz namaza çıxanda gördü ki, nə qədər insan gəlib. Gülünsüz deyir ki, eşitmişsiniz deyir, Bəhreyndən deyir, sədəqə gəlib. Yani çoxları yığışıb məsciddə Peyğəmbərimiz. Abbas gəlir əmisi, deyir, ya Rasulallah, indi isə mənə ver. Çünki nəyə görə? Deyir, o zaman deyir, mən əsir düşəndə deyir, özümü xilas etmək üçün deyir, filan qədər qızıl vermişdim. Özüm və oğlum əqilin yerinə. Əqil də əsir düşmüşdü, ata bala. Deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, xud, istədiyin qədər götür. Gətirir, əbasını açır. O zaman əba giyinlər belinə. Yəni, çiyin atılır. Əbasını atır ortaya. İçərisini doldurur. Qızıl var, gümüş var, nədənsə var. Qaldıra bilmir. Ağır, çox doldurur. Deyir, ya Rasulallah, icazə ver, kimsə onu mənim belimə yükləsin. Deyir, yox, olmaz. Özün. Biri çox götürüb. Birazını boşaldır. Qaldırmazsa yenə qaldıra bilmir. Deyir, ya Rasulallah, icazə ver, kimsə mənə kömək etsin. Dedi, yox dedi. Özün nə qədər bacarsan o qədər götürəcəksən. Deyir, biraz da boşaltdı deyir. Və sonra deyir, çiyninə qaldırdı zorla. Gedəndə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem baxdı, gülümsədi. Deyir ki, həqiqətən insan evladı nə qədər çox sevirdi mal mülkü deyir. Sallallahu aleyhi ve sellem. Sonra qalanın hamısını inədi, payladı deyir. Bir dirhəm belə özünə götürmədi deyir Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Yəni baxın, mal çox oldu, alıl demedi əmin sən niyə götürsün. Dedi, nə qədər doldura bilirsən, doldur. Nə qədər götürə bilirsən, götür. Yəni, qohumlarına qarşı insan nədir? Əl açıq olmalıdır, deyir. Subhanallah. Quraysh içərisində ən zəngin idi Abbas. Amma oğlu ilə əsir düşəndə malının çoxunu verdi ki, özünü xilas etsin. Dedi, ey Allah Rasulü, indi onun əvəzini istəyirəm. O zaman nədir? Bütün mal mülkü verdim ki, özüm və oğlum əsirdən azad olmasın. Peyğəmbərim dedi ki, bacardığın qədər götür, amma heç kimsə kömək etməyəcək. Özün doldur. Yəni, burada nəyi dəli gətirməlidir? Yəni, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hər zaman nədir? Qohumlarına yaxşılıq edərdi. Onlarla gözəl davranardı. Həmçin, baxın, Cəfər, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin əmisinin oğlu Cəfər ibn Əbu. İlk Həbəşistanı ziyarət edənlərdən, bilirsiniz, Həbəşistanda uzun bir müddət qaldı. Burada xahiş edirəm, yazmayın da, dərsi ya dinleyin ya çıxın. O yazır, bu yazır, bunu, buranı çevirmişsiniz rəddiyələr yerinə. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, özə Xeybər fətholunub, baxın, Xeybər fətholunub və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dedilər ki, Cəfər gəlir hardan? Həbəşistandan. Peyğəmbərimiz qalxdı deyir, onu qucaqladı, alnının iki gözün ortasına öpdü. Dedi, bilmirəm nəyə sevinim. Xeybərin fəthinə, yoxsa Cəfərin gəlişinə. Cəfər ibn Əbu Talib. Və sonra nə elədi? Məsciddə deyir, ona öz yaxın yerində onu saxladı. Ona dikdirdi orada. Və ona Xeybər qənimətlərindən pay ayırdı hətta.
Xeybərdə iştirak etməsə belə. Və sonra Muta döyüşündə Peyğəmbərimiz s.ə.v. Cəfəri əmir təyin etdi. Zeyd ibn-i Hərifədən sonra. Hansı ki, Muta döyüşündə nə olur? Şəhid olur. Peyğəmbərimiz s.ə.v. nə zaman deyir ki, Abdullah ibn-i Cəfər, Cəfərin oğlu deyir, Abdullah. Peyğəmbərimiz s.ə.v. Muta döyüşündə üzərlərinə göndərərkən kimi təyin etdi? Zeyd ibn-i Hərifə. Dedi, fəin qutilə Zeydun. Əgər Zeyd şəhid olsa, əmriniz Cəfərdir. Yəni, bayraq o götürəcək. Cəfər şəhid olsa, əmriniz Abdullah ibn-i Ravahadır. Üçü də şəhid oldular. Lə iləhə illallah. Hələ onlar Muta döyüşündən qayıtmayıblar. Peyğəmbərimiz s.ə.v. Allah həmd sənə etdi, minbərə çıxdı. Əlbəttə, vəhi Cəbrailistən bildirmişdi kimlər şəhid oldu deyə. Dedi ki, qardaşlarınız düşmənlə qarşılaşıblar. Zeyd bayrağı götürdü, döyüşdü, şəhid oldu. Sonra Cəfər ibn Əbdüttalib götürdü, Əbdüttalibin oğlu, Əli ibn Əbdüttalibin qardaşı. Peyğəmbərimiz əmsi oğlu. Bayrağı götürdü, vuruşdu, şəhid oldu. Sonra Abdullah ibn Ravaha götürdü bayrağı, vuruşdu, şəhid oldu. Sonra bayrağı Allahın qılıncı Xalid ibn Valid götürdü və qələbə çaldılar. Yəni, Xalid ibn Valid taktika qurur, onları döyüşdən çıxardır. Düşmənləri qorxudur. Çünki hədəf nə idi ondan? Düşmənlərin gözünə qorxu salmaq. Çünki düşmənlər, Peyğəmbərimiz s.ə.v. eşitmiş ki, düşmənlər toplanıb Mədinəyə hücum eləmək istəyirlər. Və Rumlar çox, sahabələr az. Onlara əsas gözünə qorxu salmaq idi. Və döyüş də olur. Amma döyüşdə görülür ki, mümkün deyil ədəd sayı. Orada Xalid ibn Valid bir taktika qurur. Vuruşa vuruşa oradan sağ çıxırlar. Ondan sonra düşmən gəlməyə qorxur. Gəlsəydi, onu hamısını şəhid eləyərdi. Çünki Xalid ibn Valid nə edir? İlərdə vuruşanlar geri çəkir, siz yenidən qatılın. Bu vuruşu geri çəkir, yenidən. Onlar görürlər ki, bu əskər gedir, gəlir. Çox elə bilirlər ki, yeni ordu gəlir. Amma eyni əskərlərdir. Və deyəndə ki, onlar geri çəkdə Peyğəmbər deyir ki, xeyr, onlar deyir, qələbə çaldılar deyir. O döyüşdə şəhid olmuşdu. Peyğəmbərimiz s.ə.v. 3 gün sonra gəlir Cəfərin ailəsinin yanına. 3 gün nəyə görə gözləyir? Çünki ailəsinin dərdi var, sıxıntısı var. Yəni, həyat yoldaşı, uşaqları, bir yasını saxlasınlar yəni. 3 gün sonra gəlir, deyir ki, bugündən sonra qardaşıma görə ağlamayın deyir. Deyir, mənim deyir, qardaşımın oğlunu çağırın deyir. Abdullah deyir ki, o zaman da çox balacaydıq, deyir. Gəldi, gördü ki, Peyğəmbərim saçı dağınıqdır. Yəni, saçını yumağa, daramağa belə vaxt tapmıblar. Dedi, bərbəri çağırın. Gətirdilər, dedi, bunların saçını qırx. Saçını qırxandan sonra dedi ki, əmə Muhammedun evladları. Biri Abdullah oğlu, biri Muhammed oğlu. O deyir, əmimiz Əbu Talibə oxşuyur, deyir. Amma deyir, Abdullah deyir, həm əxlaq cəhətdən, həm bədən cəhətdəndi, mənə oxşayırdı. Sonra deyir, əlimdən tutdu, dedi ki, Allahım uxluf Cəfərə fi əhli. Allahım, Cəfərin ailəsinə, malına deyir, bərəkət verdi, 3 dəfə deyir. Ona görə deyir ki, ondan sonra deyir, yetimlik nə deyir, hiss etmədi deyir, sevindi deyir. Və Peyğəmbərimiz s.ə.v. neynədi? Dedi ki, fağırlıqdan qorxursunuz. Görür ki, uşaqlar deyir ki, fağırlıqdan qorxursunuz, qorxursunuz. Mən sizin dünya və ahirətdə vəlinizəm, deyir Peyğəmbər. Onlara neynədi? Himayəsi altına götürdü. Hətta Peyğəmbərimiz s.ə.v. uşaqları gəlib görəndə, Peyğəmbərimizin yanına gətəndə gözü doldu. Ataları şəhid olub. Öz ən çətin döyüşdə. O ən çətin vaxtda. Və nədir Peyğəmbərimiz s.ə.v? Deyir ki, Cəfəri gördüm deyir, cənnətdə deyir, mələklərlə uçur deyir. Allah da onun iki dənə kəsilən qolları yerinə deyir, qanad verib deyir. Başqa rivayətdə gəlir ki, Cəbraillə uçan gördüm cənnətdə. Lə iləhə illallah. Hansı dərəcəyə çatdı? Amma Peyğəmbərimiz s.ə.v. neynədi? Onları deyir, himayəsi altına götürdü. Bax, Peyğəmbərimiz belə insan idi. Yəni, evladlarına qarşı. Baxın, nə deyir hətta onlar uşaq baxı belə yadında qalan danışır? Abdullah ibn Cəfərdir. Cəfər nə olur? Abdullah ibn Cəfər. Deyir ki, Ləvrə aytəni və Qasəmun və Ubeydullah ibn Abbas. Deyir, biz uşaq idik, deyir. Mən Qasəm, Qasəm də Abbas nə oldu? Və Ubeydullah Abbas nə oldu, deyir. İzmərən nəbiyyəsi alə dəbət. Peyğəmbərimiz s.ə.v. deyir, qatın üzərində keçirdi. Dedi, bunu qaldırın.
Məni götürdü deyir. Öndə 30 durdu deyir. Sonra qəfəm dedi ki, onu da verin mənə. Onu da deyir, arxaza 30 durdu deyir. Sonra da 3 dəfə deyir, başıma deyir, neynədi, məhz çəkdi. Dedi ki, Allahım, bunun evlatlarını çoxalt. Yəni, valideynlərin, yəni qohum əqrəbəyə qarşı Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ən xeyirli insan idi. Həmçin, baxın, onların halı ilə maraqlanar. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm əmisi dünyasını dəyişəndə o qədər üzüldü ki, deyir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Baxın, deyir ki, vaqafə alə Həmzə, heynə suşid. Həmzə şəhid olanda Rasulullah dayanmışdı onun üzərində. Həmzəni bilirsən, yəni, təmsil eləm, nə deməkdir, məhsəl, yəni, qulun burağını kəsmişdilər, yəni, doğramışdılar əsəblərindən. Fənazara, vaxtı deyir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, deyir, rəhmək Allah, Allah sənə deyir, rəhm eləsin, deyir. Çünki sən qovmu əlaqələrini davam etdirədin, deyir. Xeyir işlərdə öndə gedən idin, deyir. Bu gündən sonra sənə artıq kədər yoxdur, deyir. Deyir ki, Allah and olsun ki, sənin yerinə 70 nəfərə onun intiqamını alacam. Kafirlərdən, yəni, necə ki, səni şəhid olandan sonra da kəsiblər. Deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə o anda deyir, Cəbrail əleyhissalam gəldi. Dedi, "Və in əqabtum fəəqibu bimisli mə uqibtum." Sizlərə necə işkəncə veriblərsə, əziyyət veriblərsə, əvəzini verin. "Və lə in sabartum," amma səbr etsəniz, "ləhvə xayrun lisabirin." O deyir, səbr edənlər üçün xeyirlidir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə edir? O zaman deyir, sustu deyir. Və andının da yerinə kəffarə verdi deyir. Dedi, yox, əvəzini çıxmayacaq. Çünki ayə indi. Ona görə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm həmçinin baxın əmsinin evladlarına İbn Abbas deyir, dua edərdi. Dedi ki, bir gün, həftənin birinci günü idi, dedi ki, əmsinə, ey əmim, sən və evladını götür gəl, sizin üçün dua edəcəm. Elə bir dua edəcəm ki, sizlərə deyir, sənə və evladına axirətdə fayda verəcək. Səhər açılanda deyir, getdi deyir Peyğəmbərimiz yanına. Dedi, Allahım əxfirli Abbas. Ey Rəbbim, Abbasın günahlarını bağışla. Və onun evladının da günahlarını bağışla. Həm zahirən, həm batirən onu pakla. Onun heç bir günahı qalmasın. Allahım onun evladını qoru. Lə ilah ilə Allah. Yəni, onlar deyir, heç bir günahı bağışlanmadan dünyadan köçməsinlər, deyir. Evladını qoru, o dua deyir, həqiqətən də deyir, faydasını mən deyir, gördüm, deyir. Peyğəmbərimiz. Hətta baxın, Əli ibn Əmtab nə deyir? Deyir, atam dünyasını dəyişəndə, gəlin dedim ki, dünyasını dəyişdi. Dedi, ged onu bastır, amma sonra heç bir şey etmə, gəl mənim yanıma. Dəfn etdim, gəldim, dedi ki, get qüsül al. Qüsül al, yenidən gəl. Sonra deyir, çağırdı mənə yana, mənə elə dualar etdi ki, deyir, o mənə dünyada olan deyir, hər şeydən deyir, xeyirlidir. Baxın, Peyğəmbərimiz s.ə.v. İbn Abbas'a duası. İbn Abbas nədir? Təfsir elmində bir nömrə. Bütün təfsirçilər nəyə baxırlar? Bu ayənin şərhində İbn Abbas nə deyib? Çox önəmlidir İbn Abbasın təfsiri hər bir məsələdə. Çünki Peyğəmbərimiz s.ə.v. deyir ki, dam məlinə ilə sadrihi. Peyğəmbərimiz s.ə.v. deyir, məni qucaqladı, sinəsinə sıxdı belə deyir. Dedi, Allahümmə əllimhü hikmə. Allahım ona hikmət öyrət və fəqqihü fiddin. Dində onu fəqih eylə. Subhanallah. Ona görə də bütün təfsir elmi çoxu kimdən gəlir? İbn Abbasdan. Və İbn Abbasın tələbələrindən. Subhanallah. Yəni, hər bir təfsir kitabına baxın, bu ayədə haqqında İbn Abbas belədir, İbn Abbas belədir, İbn Abbas belədir. Bu da əlbəttə nədir? Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin duası. Yəni, buradan ibrət nədir? İnsan öz qohum əqrəbasına dua eləyər. Təkcə öz evlatların deyil. Əm uşaqların, dayı uşaqların, xalaların, onların evlatları üçün Allahdan hidayət dilə, sağlamlıq dilə. Baxın, həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm qohum əqrəbasına ən yaxşı duaları öyrədərdi. Bir gün Abbas ibn Abdülmuttalib əmisi gəlir. Dedim ki, ya Rasulallah, əllimni şeyən əsəlullaha azzə və cəllə. Yəni, elə bir şey öyrət mənə, bununla Allahdan istəyim, dua edim yəni. Dedi ki, səlillə afiyə. Allah Taladan afiyət dilə. Afiyət yəni salamatçılıq deməkdir. Dünya və axirət salamatçılığı deməkdir.
Yəni sən deyəndə ki, Allahım mənə afiyət ver, bu dünyada salamatçılıq, rahat həyat, şərdən, bəladan uzaq olmaq deməkdir. Ahirətdə afiyət diləmək nə deməkdir? Allahım, mən Allahım nəsəlkələ afiyətə fi dunya və lə axirə. Allahım, sənə həm dünyada, həm ahirətdə afiyət diləyirəm. Ahirət afiyət nədir? Soru, sualsız, əzabsız, rahat cənnətə girmək. Fəməkəsli əyyəmə, bir neçə gün sonra yenə gəl. Dedim, ya Rasulallah, əllimni şeyən, bir şey öyrədi mənə, əsəlullah, Allahdan istəyim. Dedi, ey əmim, ya əmmə Rasulillah, ey Rasulullahın əmisi. İki dəfə təkrar etdi, yəni Peyğəmbərimizə həmişə öyrədi, yenə də deyir. Deyir, ey, ya Abbas, ey Abbas, ya əmmə Rasulillah, ey Peyğəmbərin əmisi. Səlilləhlə afiyyətə fid dünyə vəl-əxirə. Denə ki, Allahım, dünya və ahirətdə mənə afiyyət bəxş elə. Lə iləhlə. Çünki nədir Peyğəmbərimiz s.ə.v? Bir insana yəqinlikdən sonra verilən ən böyük neymət nədir? Afiyyət. Yəqinlik nə deməkdir? Həmçə, hər zaman duada var. Allahım, əsəlfəl yəqin və ləfiyyə. Yəqinlik, yəni şək şübhəsiz iman. Allahın buyruqlarına, Rasulullah s.ə.v buyruqlarına şək şübhəsiz iman. Bu, önəmlidir. İnsanlar var, görürsən ki, bir ayəyə inanır, sonra digər ayədə şək şübhə qalır qəlbində və ya Rasulullahın hədisinə inanır. Ahirət məsələləri, qeyb məsələləri gəlir, necə ola bilər, şək şübhədə qalır. Bu tam iman gətirməyib Rəsulullah sallallahu əleyhi və səlləmə və ya ahirətə. Ona görə hər zaman Allahumma nəsəlukəl yəqin, yəqinlik istəyirəm səndən. Yəqinlik Rəsulullah sallallahu əleyhi və səlləmin sahabələrə ən böyük öyrətdiyi duasıdır. Baxın, biri çıxır hədis inkarsı, zındıq. İnsanlara şübhə gətirir. Rəsulullah sallallahu əleyhi və səlləm hədisinə qarşı, sünnəsinə qarşı. Sonra oradan keçir ayəyə qarşı. Və ya zamanımızda fitnələr çoxalıb, bu sosial şəbəkələrdə gündə bir dənə zındıq çıxır, ateist çıxır, deist çıxır, Quran-Kərimə şübhə gətirir, Rasulullahın ailəsinə şübhə gətirir, sahabilərin şübhə gətirir, Rasulullah sallallahu əleyhi və səlləmin vəhinə, kəlamına şübhə gətirir. Ona görə deyirik, Allahumma nəsəlkəl yəqinə dünya. Allahumma nəsəlkəl yəqin və afiyə. Allahım, səndən həm yəqinlik, həm də afiyət diləyirəm. Ona görə, baxın, deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Abbasa nəyi dedi? Təkrarla afiyət dilə. Yəni, afiyət elə bir şeydir ki, onun əvəzi yoxdur. Digər kəramlar içərisində ən uca məqam dünə ki, ya zəlcələl və ikram, inni əsəlükəl afiyyətə fid dünya və l-əxirə. Dünya və ahirətdə səndən afiyət diləyirəm. Ona görə də baxın, Peyğəmbərimiz s.ə.v. nəyə görə bu duanı öyrədir? Çünki bu duanın içərisində bütün hər şey şamildir içərisində. Və bir insanın Rəbbinə təvəssül edəcəyi, Rəbbindən istəyəcəyi ən gözəl nədir? Afiyyət. Çoxları bu duanı etmir. Səcdədə bu duanı etmək lazımdır. Həmçin təşəhüddə, yəni təşəhüddə salamdan əvvəl ən gözəl duaların qəbul olduğu məqamdır. Çoxları bu məqamda ancaq 3 dənə duanı edir, dayanır. Xeyr, dualar artır. Yəni, Allahümə nəsəlükəl afiyyətə fid dünyə vəl-əxirə. Həmçin baxın, Peyğəmbərimiz s.ə.v. Onları da ziyarət edərdi. Umul Fadl. Deyir ki, dəxələ aləl Əbbas. Bir gün Abbasın yanına daxil oldu əmsi. Və huvə yəşdə ki, yəni, ağrıyır. Fətəmənnəl məut. Ölüm təmənn etdi. Dedi, ya Abbas, ya əmmə Rasulillah. Ey Abbas, ey Rasulullahın əmsi. Lə tətəmənnəl məut. Ölüm təmənn etməyin, deyir. Fəin kuntə muhsinən, təzdəd ihsənə. Əgər sən de doğru yoldasansa, yəni, haqq üzərindəsənsə, daha da sənin savabların artır. Və inkintə musiyən, əgər yox, yaxşı əməl sahibi deyilsən, fəin tuaxxar, sənin ömrün uzanması sənin üçün daha xeyirlidir. Niyə görə tövbə edəcəksən? Fələ tətəmənnəl məvud. Ölümü deyir, təmənni etmə. Peyğəmbərimiz salsam neyin edir? Qadağan etdi. Bəzi insanlar ölüm təmənnidir. Yəni, ölüm təmənni etməyinə de olmaz. Peyğəmbərimiz s.ə.v. neyiniyib? Qadğan eləyib. Həmçinin, baxın, Peyğəmbərimiz s.ə.v. qoğum əqrabasını yaxşı işlərdə onları təşviq edərdi. Yaxşı əməllərdə. Öz əhli beytini, xeyr əməlləri deyərdi, çox edin. Baxın, Peyğəmbərimiz s.ə.v. vida həccində Cəbir radiyallahu anh rivayət eləyir. Thumma əfada Rasulullah iləl beyt. Peyğəmbərimiz s.ə.v. sonra Kəbəyə gəldi. Fəsallə bi Məkkədə zuhur. Məkkədə zöhr namazını qıldı. Sümə ətəbəni Abdülmuttalib. Sonra Abdülmuttalib onların yanına gəldi qəbiləyə. Vəhum yəsqunə alə zəmzəm. Onların vəzifəsi nə idi?
quyudan zəmzəm suyunu çıxardıb həccə gələnlərə verərdilər. Siqayətül Beyt. Bu cahiliyyə dövründən qalan əməllərdən birisi idi və bununla fəxr edirdilər. Nədir o? Yəni həccə gələnlərə yaxşılıq etmək, su vermək. Nə deyir? İnzəu bəni Abdülmuttalib. Deyir, suyu çox tez-tez çıxardın deyir. Fələulə ən yağlıbəkumun nəs? Əgər deyir, insanlar burada deyib, yəni tıxac, basa-bas yaratmasaydılar, mən də sizinlə bərabər öz vedrəni salardım, suyu çıxardım. Təşviq edir onları Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Yəni çox izdihamdan qorxmasaydım, mən də sizinlə bərabər bu əməl edərdim. Neyini onları nəvabidi təşviq edir ki, daha çox yaxşı əməllər edin. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem onları neyinərdi? Dini məsələlərdə onlara hər zaman yəni yaxşılığı tövsiyə edərdi. Ona görə nədir? Bu Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nədir? Ailəsinə qarşı etdiyi, yəni qohum əqrabasına qarşı etdiyi gözəl müamilə, onlarla yaxşı davranmaq. Ona görə bunlar hamımız bizlər üçün ibrət olmalıdır. Özümüz üçün, axirətimiz üçün. Həmçinin də yaxşılıq nədir? Sən yaxşılıq edirsənsə onun əvəzini Allah da səni evladlarına göndərəcək, evladlarına yaxşılıq edəcək. Yəni, heç zaman insan yaxşı əməldən nədir? Uzaq düşməz. Çünki bugün sən nə edirsənsə, onun əvəzini mütləq. Allah da səni bəlkə evladlarına verir. Yəni, Allah da heç zaman bir yaxşılığı deyə unutmaz. Nə yaxşılıq edirsənsə, onun əvəzini Allah da sənə mütləq verəcək. Və xüsusən də ki, qohum əqrabaya yaxşılıq insan iki qat savabı qazanır. Bir var sədəqə, kasıba vermək, bir də var o kasıb sənin qohum əqrabandırsa, o iki qat savabı qazanırsan. Həm sədəqə, həm də qohum əqraba olduğuna görə. Həmçinin, nə qədər oldu bax? 50 dəqiqə, 5 dəqiqə. O bir mövzuya onda gələn dəfə girər. Peyğəmbərimiz s.ə.v-in qonşuları ilə olan müamiləsi. Bu deyilən həqiqətən bu müamilələr zamanımızda çox, yəni həqiqətən də ona görə görürsən ki, bərəkət az və s. Nəyə görə? Bax, Peyğəmbərimiz s.ə.v ailə münasibətləri, Peyğəmbərimiz s.ə.v qohum əqrab münasibətləri, Peyğəmbərimiz s.ə.v qonşu münasibətləri necə olub? Və bütün bunlar gündəlik insanın həyatında bilməsini olan məsələlərdir ki, ona görə də insan bunları doğru düzgün yerinə yetirməyəndə həm savabdan məhrum olur, həm nə qədər bərəkətdən məhrum olur. Yəni, qonşu əlaqələrində həqiqətən də özümüzdən baxaq da nə qədər qüsurlarımız var qonşu əlaqələrində. Hansı ki, Peyğəmbərimiz s.ə.v deyir ki, o qədər Cəbrail mənə qonşu tövsiyə etdi ki, elə bildim ki, mənim vərəsəm olacaq. Və ilahi Allah. Yəni, məndən sonra mənim vərəsəm olacaq, dedi. Kim? Qonşu. Hansı ki, zamanımızda qonşulu əlaqələr də kəsilib. Qonşulu əlaqələr də kəsilib. Onsuz da bu sosial şəbəkə olandan sonra heç kimsə bir-birini ziyarət edir. Deyir ki, telefonla əlaqə saxlayıram da. Telefonla əlaqə saxlamaq başqa bir şeydir. Ziyarət başqa bir şeydir. Yəni, ziyarət eləmək, yəni bir əminin evinə gedirsən, xalanı ziyarət edirsən, yaxını, bu başqa bir şeydir. Hər şey bağlamayın sosial şəbəkəyə. Yəni, onsuz da mən əlaqə saxlayıram da, WhatsApp-la açdım, canlı yayın. O başqa bir şeydir. O gözəl bir şeydir, əlaqə saxlayırsan, bəli, amma ziyarətlər üçün o başqa bir şeydir. İndi düşün, o qədər o şey olub ki, qonşuluq əlaqələri kəsilib. Deyir, nəyə qonşuya gedirəm ki, indi yığacam WhatsApp-la deyir, danışacam deyir. Bir də bir kəndə getmişdim, öz yaxın qohumu gördüm ki, Skype-da qonşu ilə danışır. Qapı bir qonşudur, Skype-dan danışırlar. Bir-birindən deyir, sizdə yumurta var, hə, sən yumurta gəl, mən filan şey verəcəm, Skype-la. Bir qapı deyə getmirlər daha. Skype-la qonşuna əlaqə saxlayırlar. Hansı ki, əvvəlincə görmüşü, qonşu-qonşuna ziyarət eləyər, qonşu-qonşunun, yəni, gedəndə Wi-Fi profilini istəyirlər. İstəsin, bir dinləyici bir yazıq ki, qonşuya gedəndə Wi-Fi profilini istəyir. İstəsin, nə olacaq ki, yəni? Qonşun sənə istədi, ver. Əgər imkanın varsa, ver. Nə olacaq, yəni, qonşuya yardım etməkdir. Salihlərdən birisi, baxın, İndi gələcək mövzumuza gələcək, daha ona mövzuya girmirəm. Deyir ki, bir gün deyirlər ki, qonşun, baxın, qonşun borc üçün gəlmişdi.
Dedi həlak oldum. Deyir, nəyə görə? Deyir, necə olub ki, qonşumun sıxıntısını mən bilməmişəm ki, o hələ deyir, məcbur olub ki, mənim qapıma gəlib borc istəməyə. Mən deyir, həlak oldum deyir. Lə iləh iləllah. Yəni, mən necə layiq edəm ki, onun durumunu bilməmişəm ki, o bu duruma düşüb. Yəni, mən bilsəydim, qoymazdım onu ki, o gəlsin, mənə neynəsin, ağız açsın yəni. İndi qonşu qonşudan gizlədi, qonşu qonşunu aldadır və sonra deyir ki, niyə bərəkət yoxdur? Elə buna görə bərəkət yoxdur hər bir şeydə. İnşallah gələn dərsimizdə, gələn 6-cı gün qonşuluq əlaqələn. Hətta Peyğəmbərimiz salsam yanına bir nəfər bu hədisi deyim, gələn cüməyə qədər həyatda olsa inşallah davam edərik. Nə deyir? Bir nəfər deyir, ya Rasulallah, bir qadın var, gecə namazları qılır, gündüzlər müstəhəb orucdan keçirir, amma deyir, qonşu əziyyət verir, deyir, fihəyə finnar, deyir, cəhənnəmdəndir. Deyir, ya Rasulallah, gecə namazı qılır, gündüzlər orucdan, deyir, hiyə finnar, o deyir, cəhənnəmdəndir. Yəni, mütləq onu ağır sorusal. Amma başqa birisi soruşlar, ya Rasulallah, namazlarını qılır, amma müstəhəb orucları yox, gecə namazları, qonşuna yaxşı davranır. Deyir, o cənnət əhlidir. O deyir, cənnət əhlidir. Hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm də Məkkədə qonşuları əziyyət verirdi, amma səbr edirdi. Mədənədə isə tam başqa qonşuları Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Tamamilə başqa idi qonşular. Yəni, ona görə hətta deyir, qonşular əlaqəsini belə tərif edirlər. Baxın, bəzən deyir, qonşu nə deməkdir, deyir. Qonşu o deməkdir ki, deyir, ondan gələn demir qonşuya yaxşılıq eləmək. Baxın, tərifə baxın, demir qonşu, deyir. Qonşuluq odur ki, deyir, ondan gələn əziyyətə dözməkdir. Ondan gələn əziyyət varsa, əziyyətə qarşıdır, əziyyət verməməkdir. Lə iləh iləllah. Yoxsa hər kəs deyir, bir-birinə yaxşı davrana bilərdi. Əsas nədir, deyir? Qonşunu, yəni səbr etmək. Bəzən qonşu olur, yaxşı çıxmır. O zaman nə edirlər salihlər? Birinci ev almamışdan əvvəl qonşuya baxardılar. Lə iləh iləllah. Qonşuya baxardılar. İnşallah gələcək rivayətlər, onu tapıb çıxardaram. Salihlərdən birisi evini satır. Ehtiyacı olur. Evini satan deyir ki, o vaxtın puluna görə deyir ki, 200 min dirhəm. Bilə baxa da axı. Deyir, 100 min dirhəm evdir. 100 min də deyir, o qonşuma görədir. Qonşuluğunu satır puluna. Yəni, belə qonşu yoxdur, deyir. Xəbər eşidəndə dedi, gəldi 200 min dirhəm verdi. Deyir, pul sənə qalsa ehtiyac var. Evi də satma, deyir. Deyir, nəyə görə? Çünki deyir, mən o qonşuluğumu o sözü dediyinə görə. Yəni, həqiqətən mən necə yaxşı qonşuyam ki, sən mənə qonşuluğumu satırsan evlə bərabər. Deyir, pul da sənə qalsın, evi də satma. Və iləh Yəni, düşünün, yəni, salihlərin dövründə qonşu, həqiqətən də yaxşı qonşu böyük bir neymətdir. Pis qonşu, Peyğəmbərim deyər ki, Allahım, pis qonşudan sənə sığınıram. Dua var, hə? O duanı eləmək olar. Nəyə görə qonşun yaxşı olsun, inşallah. Allahım, nə oldu ki, min su icər. Pis qonşudan deyir, Allahım deyir, sənə sığınıram deyir. Yuxarıda qonşu evi suya versə necə? Allah hidayət versin. İnşallah düzəldər. Yəni, trap xərəb olub, başıma su damıb. Olur elə şeydir, amma bunu dava dalaşa salmaq olmaz. Olub, amma düzəltdir, get qonşu edinə, belə olmaz, düzəltdirsin. Deyir, köç qurtar deməkdir, deyir. Həh. Köç qurtar deyir, indi ola bilər, kiminsə trapı damıb. İnşallah düzəldər, yenə də yaxşı yola vermək lazımdır. Bir yazıb ki, indiki zamanda evdən öncə qonşuya baxmaq lazımdır. Əlbəttə, gözəl qonşu bir nemətdir. İnsan sevinir ki, yaxşı qonşusu var. Pis qonşu da, əlbəttə ki, nədir? Əziyyətdir. Peyğəmbərimizin vaxtında da olur qonşu əziyyət verən. Peyğəmbərimiz o dönəmə görə ona gözəl yol göstərir. İnşallah gələcək dərslərimizdə, gələcək və qonşuluq barəsində, yəni, insanları. Amma bugün bir dənə gözəl rivayət oxudum, bunu deyim, İbn-i Şeybə buyurur müsənnəfində. Deyir, İbn-i Məsudun əshabələrindən olur, deyir. Hər zaman bu ayə oxuyur ki, fəəsə əntə qrav şeyə. Yəni, siz bir şey bəyənmirsiniz, orada xeyr var. Bu ayəni oxuyardı, yəni, bəzən bu insan, bəzilər bu ayəni başa düşmür, nə deməkdir? Altı buyur ki, əsə əntə bu şey, yəni, bir şeyi sevirsiniz, o sizin üçün zərərdir. Bir şeyi sevmirsiniz, o sizin üçün xeyirlidir. Allah bilir, siz bilmirsiniz. İbn Məsudun deyir, bir deyir, sahabilərindən, yəni dostlarının birisi var idi, Bədiyə deyirlər. Bədiyən dağ ətrafində yaşayanlar olur. Orada dəvəyə baxırlar. Bir dənə xoruzu var idi. Namaza qaldırırdı.
Bir dənə uzun qulağı var idi. Ondan su daşıyırdı. Yəni insanlar arasında. Bir dənə də deyir, iti var idi. O da qorumaq üçün tarlanı. Bir gün deyir, tülkü gəldi, xoruz apardı. Dedi ki, hər bir şeydə xeyir var. Salih insandı. Subhanallah. Bir müddət sonra canavar deyir, uzun qulağın qarnını yırtdı deyir. Yəni öldü. Dedi ki, Allah təala buyur ki, hər bir şeydə xeyir var. Salih insana baxsın. Bir müddət sonra iti də öldü deyir. Müsibət dalbadal gəlir ardıcıl. Dedi ki, salih insan, dedi ki, hər bir şeydə xeyir var. Subhanallah. Dedi ki, bir müddət sonra oğrular gəldilər deyir. Hansı evdən itin, xoruzun, uzun qulağın səsi var? Bütün evləri soyub getdilər deyir. Adamları da öldürdülər deyir. Bir dənə buna toxunmadı. Nəyə görə bunun evindən səs gəlmiş? Deyib, heç kim yaşamır. La ilahe illallah. Yəni insan bilmir. Harada xeyir var, harada şər var. Hamısının evini apardılar, soydular, zərər də verdilər. Bir dənə buna girmirlər ki, demə burada yaşamırlar. Çünki nəyə görə? Xoruz da yox, uzun qulaq səs də yox, it də yox. Demə bu da yaşanmayan yerdir. Hər zaman nə deyidi? Siz bir şeyi sevmirsiniz, orada xeyir var. Yəni insan başına gələn bir müsibətdə gələcəyi də xeyirdir. Allah bilir, siz deyə bilmirsiniz. Yəni insan hər zaman bütün işlərində Allaha təslim olmalıdır. Uca Allah Taala sonumuzu gözəl eləsin. Allah Taala elməsin sonunda günahların bağışladığı qulların sıralarına bizi daxil eləsin. Uca Allah Taala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Allah Taala övladlarımızı salih qullarına eləsin, övladı olmayanlara salih övladlar bəxş eləsin. Allah Taala bizlərə gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Rasulullah sallallahu aleyhi və səlləmin mübarək əllərindən Kövsər hovuzunun suyunu içməyi nəsib eləsin. Allah Taala bizlərə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmlə Firdovs cənnətində bir yolda olma nəsib eləsin. Uca Allah bu gözəl vətənimizi qorusun. Əmin amanımız daim olsun. Allah əsgərlərimizə güc qüvvət versin. Şəhidlərimizə qəni qəni rəhmət eləsin. Ölkə rəhbərimizi qorusun. Allah da bizlərə hər zaman elm öyrənməyi və əməl etməyi nəsib eləsin. Allah da bizləri dərgahında ən uca məqama yetişən qullarını eləsin. Kimin sıxıntısı varsa Allah da sıxıntısı aradan qaldırsın. Kimin istəyi varsa Allah istəyini nəsib eləsin. Kimin borcu varsa Allah Taala borcunu ödəməyə yardım eləsin. Allah Taala bizləri doğru əqidədən azdırmasın, doğru əqidə üzərində, tövhid əqidəsində sabit eləsin. Amin.